Uşaqlara qayğı Heydər Əliyev fondunun fəaliyyətinin prioritetlərindəndir. Xüsusilə fond sağlamlığı məhdud, valideyn qayğısından məhrum olan balacaları daim diqqətdə saxlayır. Fondun təşəbbüsü ilə inşa olunan Bakının Nərimanov rayonundakı Uşaq Psixoneuroloji Mərkəzdəki balacalar da hər cür qayğı ilə əhatələniblər. Yeni il ərəfəsində Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyeva mərkəzə gəldi. Balacaların şəraiti ilə maraqlanan Leyla Əliyeva mərkəzdə yaşayan, burada müalicə olunan və xüsusi təhsilə yerlənən uşaqların yeni il proqramına tamaşa etdi. Bayram baba havasında olan balacalar bir-birindən maraqlı mahnılar, şux rəqslər təqdim etdilər. Şaxta baba və qar qızın gəlişindən sonra bayram proqramı daha da maraqlı oldu. Uşaqlar onları təbrik edən Şaxta baba və qar qızla yolka ətrafında dövrə vurub rəqs etdilər. Heydər Əliyev fondunun bayram hədiyələri isə onların ovqatına daha da şuxluq qatdı. Sonra Leyla Əliyev və mərkəzdəki balacaların yaşayışı və müalicəsi ilə maraqlandı. Məlumat verildi ki, 100 çarpaylıq olan mərkəzdə uşaqların yaşayışı, müalicəsi, xüsusi təhsilə yiyələnməsi üçün hər cür şərait yaradılıb. Mərkəzdə psixoloq, okulist, psixoneuroloq, kiçik manipulyasiya, nevropatoloq, logoped, pediatr, lor, ultrasəs müayinəsi, fizioterapiya otaqları var. Burada autizm, uşaq serebral iflici və formaları, əqli gerilik və ləngimələr, onun formalarından əziyyət çəkən uşaqlar müalicə olunur. Mərkəzdə bu sahədə dünyada tətbiq olunan müasir proqramlardan istifadə olunur. Bunun üçün bütün lazım avadanlıqlar tətbiq olunub. Uşaqların müalicəsi, təlim tərbiyəsi ilə tibbi, pedagoji və texniki heyət məşğul olur. Leyla Əliyeva balacalarla söhbət etdi, onların istək və arzuları ilə maraqlandı. Sonra Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyeva paytaxtın Nizami rayonundakı bir nömrəli uşaq evində doldu. Uşaq evinin sakinlərindən ibarət vokal qrupu və Azəri rəqs ansamblı Leyla Əliyevanı maraqlı çıxışları ilə qarşıladılar. Şən klonlar uşaqların bayram əhval ruhiyyəsini daha da artırdı. Heydər Əliyev fondunun vitse prezidenti uşaqlara hədiyələr təqdim etdi. Heydər Əliyev fondu fəaliyyətə başladığı 2004-cü ildən bu uşaq evinə hər tərəfli dəstək göstərib. 2005-ci ildə bura fondun təşəbbüsü ilə yenidən qurulub. Qonaqlar kiçik yaşda olan uşaqların qrupunda da oldular. Balacalar onları öz maraqlı çıxışları və şeirləri ilə salamladı. Ümumilikdə burada 3 yaşdan 18 yaşa dək 140 uşaq yaşayır. Uşaq evində kompüter otağı da fəaliyyət göstərir. Rəsim otağı ilə tanışlıq zamanı bildirildi ki, uşaq evinin sakinləri arasında çoxlu istedadlı uşaqlar var. Heydər Əliyev fondunun dəstəyi ilə balacalar Almanya, Macaristan, Türkiyə, Gürcüstan, Belarus və digər ölkələrdə keçirilən müxtəlif beynəlxalq yarış, festival, müsabiqə və tədbirlərdə iştirak ediblər, diplom və yüksək mükafatlar qazanıblar. Sonra Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyeva uşaq evinin sərgi studiyasında oldu. Uşaqların əl işləri ilə tanışlıq zamanı məlumat verildi ki, burada xalçaçılıq, rəssamlıq, informatika, kompüter və digər dərnəklər fəaliyyət göstərir. Uşaq evinin sakini Əli Cəlilov toxuduğu xalçanı prezident İlham Əliyevin ad günü münasibəti ilə Leyla Əliyevaya təqdim etdi. Sonra Leyla Əliyeva 2009-cu ildə Heydər Əliyev fondunun dəstəyi ilə inşa olunan Qızlar Yataqxanasında oldu. Burada çay süfrəsinə qonaq olan Leyla Əliyeva qızlarla söhbət edərək onlara yeni ildə uğurlar arzuladı. Yataqxanada 50 mənzil var və burada 18 yaşı tamam olandan sonra uşaq evindən ayrılan 100 qız yaşayır.